Salam hörmətli izləyicilər, sabahınız xeyir olsun. Mart ayının 30-u sövləmizin kərməsini kəsməyə başlamışıq. Əslində 15 gün bundan əvvəl də kəsməli idik. Heyvanlarımız sölə getmədiyinə görə imkan yox idi. İndi buraxmışıq hamısını, bir neçəsi qalıb tövləmizdə. Tövlənin kərməsini kəsib köyünə qalağın üstünə toplayacaq. Yerimiz də yoxdur artıq. Neçə ildir kərmələri kəsib yığmışıq. Mavi yanacaq işlətdiyimizə görə kərmələr yığışıb qalıb tövləmizin küş bucağında. Üstdən biraz götürmüşük ki, onlar hamamda yanacaq. Yaş kərmələr düzülsün quruğun üstünə. Çox şərmə çıxacaq. Hələ onda birini kəsməmişik. Kəsilənləri Fuat yığır arabaya. Özü də həm fəhlədir, həm ustadır. Bənnalıq eləyir, kərmələri hörəcək qalağın üstünə. Hərdən kərmələri mən də kəsirəm, ancaq Fuat da kəsə bilir. Fuat, o cərgəni də kəs, ondan sonra görəsən necə hörürsən axı. Eşitməmişsən sən, tarlada izi olmayanın süfrədə üzü olmaz. Biz də canla başla işləməliyik. Bir dərəcə kəsiləndən sonra belindən kəsilib standart bala gətirmək lazımdır. Biraz böyük kəsirsən, belidə düz vur ki, hörəndə əziyyət verməsin, çəp olmasın kərmələr. Bu ödəməsin. Perpendikulyar olsun, hə. Axıra qədər. Bir qat saxlayırıq ki, heyvanlar yatanda soyuq olmasın. Döşəmə betondur. Biraz da üstünə qurudan, otdan, ələfdən verəcəyik ki, heyvanlar soyuqlamasın. Əslində, qoyun tövləsi beton olmamalıdır. 2003-cü ildə deymişik bu tövləni. Bir səhv deyib döşəməsinə beton vermişik. Əvvəl təyinatı mal tövləsi idi, sonra qoyun tövləsi oldu. İndi də betonu qazıb atmaq bir xeyli çətindir. O bir tərəfdən aşır bu tərəfə. Bir bel qalınlıqda olub. Az-az kəsəndə yaxşı olur 10 santim olanda. Bəzən kömək olmur, qışda heyvanlar sölə getmir. Kərmə yığışır. Bir beldən də qalır. Məcbur qalıb iki dəfəyə kəsirik. Bir dəfə üz, sonra ikinci dəfəni. Kərmə əvəz olunmaz yanacaq idi. İndi biraz qiyməti yoxdur. Onu arabana da sür. Görmə işində gör. Bütün işləri sənə gördürürəm. Hərdən sənə kömək eləyəcəm. Arabana da sür qalağın yanına. Kərmələrimiz çoxdur, bəlkə keçən videomuzda səymişik, izləyicilərimiz görüb, bəlkə 10 ilə çatacaq qədər kərməmiz var. Boydan boy 1 metrdən artıq qalınlığı var, hündürlüyü də 2 metr yarım. Həm də darısqallıq eləyir. Yıxsaq 4-5 qazarlı 3 maşını ancaq tutar. Bir qalağımız da o tərəfdə, bundan ələvə həyətdə hamamın yanına da bu kərmələrin yarısı qədər kərmə toplamışıq. İctimavi yanacaq kəsilsə, əziyyət çəkməyəcək. Söndərə bilmirsən araban? Biraz darısqalı idi, biraz da kərmə qalağı darısqalı eləyib. Kərmənə də elə vermək lazımdır ki, uçmasın. Uçdursa, yaş kərmələr əziləcək, peyin olacaq, əziyyətimiz əlimizdə qalacaq. Baxmayaraq ki, yandırmırıq, o qədər də ehtiyac yoxdur kərməyə, ancaq yenə olsun, alışmışıq.
Gəlmələri qaydasında kəsək verək. Qoy mən geçim o tərəfə Fuad. Qalağın əvvəli yaxşı hörülməyib. Yol olduğuna görə istəmişəm ki, az yer tutsun. Aşağıdan biraz enini götürmüşük, sonra yavaş yavaş daralıb, sonra yenə enlənib. Əsas odur ki, qətlələr qoyaq, taxta parçaları ki, kərmə qalağı ağırlıq eləyib, uçmasın. 5-6 ildir qalıb quruyub, daha bunların uçma təhlükəsi yoxdur. Üstə də o qədər çəki olmadığına görə uçmayacaq. Ancaq hörmə qaydalarına da düzgün riayət eləmək lazımdır ki, difar hörər kimi kərmələr bir-birini bağlasın. Yaxşı kəsirik, kərbəcə oxşuyurlar. Fuad da bu işin öhdəsindən yaxşı gəlir, gələcəkdə kətdə təsərrüfatı inkişaf elətdirmək istəyir. Elədir Fuad. Çalışaq. Səs səmir çıxmadı Fuaddan. Deyir ki, mən Bakı Ali Neft Məktəbinin 5-ci kurs tələbəsi gəlmişəm kətdə kərmə kəsim. Elə bir fikir geçmir ürəyinlə. Yox, keçməmişdir. Sağ olun, hörmətli izləyicilər. Gündəlik işlərimizdən biri idi. Çəkib sizə göstərmək istədim. Bəlkə də izləyicilərimiz arasında kərmə kəsmə işi ilə uşaqlıqda məşğul olanlar olub. Kətdə yaşayırsansa bu iş qasın olmazdı. Həm yanacaq üçün kərmə olur, həm də tövlə təmizlənir. Salamat qalın.